Maraqlı tərəflər üçün Azərbaycanın ticarət dövriyyəsini vizual olaraq sadə və maraqlı şəkildə təqdim etmək üçün gömrük orqanları tərəfindən Ticarət Statistikası portalı yaradıldı. Bu portal xarici iqtisadi fəaliyyət iştirakçılarına ölkədəki bazarı təhlil etmək, eyni zamanda vahid rəqamsal məkanda statistik məlumat əldə etmə imkanı verəcək. Portal sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq istəyən maraqlı tərəflərə statistik məlumatları təqdim edərək onların daha dəqiq biznes araşdırmasına dəstək olacaq. Bugünə qədər hər bir xarici ticarət iştirakçısı İdxal-ixrac əməliyyatı apararkən istənilən halda müəyyən məlumatlara ehtiyac duyurdu və bu məlumatları əldə etmək üçün telefon zənglərlə ilə, tanışı ilə, qohumu vasitəsi ilə və yaxud ən yaxşı halda Dövlət Gömrük Komitəsinin hal-hazırki cari rəsmi saytında xüsusi yaradılmış statistika bölməsi vasitəsilə PDF əsasən formatlarda məlumat əldə edə bilirdi. Bütün bu çağırışları, bütün bu problemləri o cümlədən son dövrlər ərzində Azərbaycan Respublikasında Cənab Prezident İlham Əliyev tərəfindən, Azərbaycan hökuməti tərəfindən ümumilikdə xarici ticarətin liberallaşdırılması, sağlam, şəffaf biznes mühitinin yaradılması istiqamətində atılan addımlara dəstək olaraq, onların tərkib hissəsi olaraq biz bu layihə ilə bugün cəmiyyətimiz qarşısında hesabat vermək istəyirik. Portalın təqdim etdiyi digər yenilik Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətinin mal nomenklaturası, idxal gömrük rüsumlarının və ixrac gömrük rüsumlarının dərəcələri haqqında məlumatları daha müasir formatda maraqlı tərəflərə çatdırmaqdır. Komitə sahibkarlıq fəaliyyəti ilə bağlı idxal və ya ixrac zamanı malların rəsmiləşdirilməsi üçün tələb olunan sənədləri və sənədi verən orqanın adını publik qaydada təqdim edir.